Salam, hər vaxt xeyir olsun. Masazırda 569 yoluna yaxın belə bir 3 otaqlı həyət evi satılır. Evin də torpağında kutsası var. Ev kreditə satılır. Biz hazır evin həyətindəyik. Həyət naveslə örtülüb. Yəni talları var. 4 daş hündürlüyündə tikilib. Həyətdə su krantı yerləşdirilib. Biz daxil oluruq evin içərisinə. Yəni döşəməsi gördüyünüz kimi laminatdır. Bura qonaq otağıdır. Kom sistem yerləri qoyulub. Bura yataq otağıdır. Bura sanitar qovşağıdır. Bura uşaq otağıdır. Bu da bizim mətbəxdir. Yəni bizim evin mətbəxidir. Dediyim kimi kutsalıdır. Evin torpağında kutsası var. 30 min qabaca, 36 ay 1000 manat. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.